Sentyabr ayından minimum əmək haqqı 250 manata qalxıb. Bu səbəbdən də kütləvi artım olub. Qanunvericilikdə müəyyən olunmuş tarif, vəzifə maaşları büdcədən maliyyələşdirilən müəssisə, idarə və təşkilatlarda kütləvi şəkildə artırıldıqda və ya təsərrüfat hesabı müəssisələrində kollektiv müqavilənin şərtlərinə əsasən vəzifə maaşları kütləvi şəkildə artırıldıqda orta əmək haqqının əmsallaşdırılması hazırki qaydada əsasən həmin müəssisə, idarə və təşkilatlarda müstəqil sürətdə aparılır. Əmsallaşdırma bütün büdcə təşkilatlarına aiddir. Digər sahələrdə çalışanlara o halda aiddir ki, işçi ilə işə götürən arasında müəssisələrin kollektiv müqaviləsində bu şərt göstərilsin. Burada iki məsələyə diqqət etmək lazımdır. Bəzi insan üzrə mütəxəssislər qeyd edirlər ki, Əmək Məcəlləsi Nazirlər Kabinetinin qərarından üstün olduğu üçün əsas Əmək Məcəlləsi üstün götürülür və belə olan halda əmsallaşdırma bütün təşkilatlara aiddir. İstər kommersiya, istər büdcə. Amma burada açıq şəkildə qeyd olunur ki, əmsallaşdırma bütün büdcə təşkilatlarına aiddir. Digər sahələrdə çalışanlara o halda aiddir ki, işçi ilə işə götürən arasında müəssisələrin kollektiv müqaviləsində bu şərt göstərilsin. Yəni, göstərildiyi və ya qeyd olunduğu halda bu nəzərə alınır. İkinci məsələ isə məzuniyyətin verilməsi ilə bağlıdır. Yəni, işçi sentyabr 2019-cu ildə məzuniyyətə çıxırsa, əmsallaşma burada nəzərə alınmır. Səbəb odur ki, Əmək Məcəlləsinin müddialarına görə əvvəlki aylar götürülür, bu baxımdan əvvəlki sonuncu ay düşür avqusta. Amma kütləvi artım isə sentyabrın 1-dəndir. Bu halda sentyabrda məzuniyyətə çıxanda bu nəzərə alınmayacaq. Oktyabrda əgər işçi məzuniyyətə çıxırsa, bu nəzərə alınacaq. Çünki sonuncu ay düşür sentyabra və bu baxımdan bunlara diqqət etmək lazımdır.